qəlb qırmaqdan özümüzü qoruyaq. Ola bilər, məsələn, bərk siqaret çəkənsən, amma Allahın əmrinə itaət eləyərək siqaret çəkmirsən, amma çox aqressiv olursan. Uşağa, ailəyə, qonşuya, işçiyə, sən o qəlb qırmaqla Allaha yaxın ola bilməzsən, ha? Əl-qəlb haramullah, qəlb Allahın hərəmidir. Yəni, oruc olan insan çox səbirli, təmkinli olmaq əvəzinə, məsələn, deyir, məndə işin olmasın, məsələn, iftara 3 saat qalıb təyil eləmə xətrü edəyim. Yəni, bu cür orucla olmaz. Yəni, orucun mahiyyəti budur, sən səbirsizləşəsən. Biz bunun hal şahidi olduğumuz üçün eyni bu ifadəni işlətdim ki, qulağımdan eşitdiyim bir ifadədir. Əslində, oruc səbir və təmkin mahiyyəti göstəricisidir.